Görünmeyen görüntülər təqdim edir. Qorxun sirləri olan dörd otaq. Haut de la Garenne kimsəsizlər evi İngiltərədə 1986-cı ildə bağladılan Haut de la Garenne kimsəsizlər evinə daha öncə qalan insanlar tərəfindən illərlə hekayələr danışılırdı. Burada olan nadinc uşaqları zirzəmiyə göndərirdilər. Orada işgəncə gördükdən sonra təcavüz edib öldürülürdü. Bu iddiaları göz önündən keçirməyə qərar verən polis 2008-ci ildə araşdırmalar başladı və qısa zaman sonra kimsəsizlər evinin altında kərpicdən hazırlanmış köhnə bir zirzəmi ilə qarşılaşdılar. Polislər zirzəmidəki ilk araşdırmada qandallar və 4-12 yaş arasında olan 5 uşağa aid sümüklər tapdılar. Edward Pinesnell'in bir çox kiçik qıza və oğlana təcavüz etdiyi ortaya çıxdı. 160 itkin uşağın Pinesnell'in tərəfindən zirzəmiyə gömüldüyü söylənilir. Təcavüz və cinayətdən 1971-ci ildə 30 il həbs cəzasına məhkum edilmiş və 1994-cü ildə ölmüşdü. Cinayət qalası. Dr. Holmes 1893-cü ildə Chicago Dünya Sərgisi adlı bir otel açır. Açılan otelin üst mərtəbələrində Holmes'in ofisinin yanında girişi kərpiclə olan divarlara tərəf açılan 100-dən çox pəncərəsiz otaq ilə dolu bir labirint, qəribə şəkildə dəhlizlər, heç bir yerə çıxmayan pilləkənlər, sadəcə çöldən açılan qapılar, digər bir sıra maraqlı strukturlar var idi. Holmes qurbanlarını seçdikdən sonra onlara işgəncə edər və öldürərdi. Bəzilərini səs keçirməyən qaz boruları ilə təciz edilmiş otaqlarda kilitləyir və istədiyi qədər oksigensiz buraxardı. Qurbanların bədənlərini zirzəmiyə indirər, cəsədlərin ətlərini sümükdən ayırar, hazırlama skeletlərə bənzətdikdən sonra həmən skeletləri tibb məktəblərinə satırdı. Holmes bəzən də cəsədləri yandırar və ya onları əhəng qoyusuna tökərək yoxa çıxarırdı. 1894-cü ildə tutulan seriyalı qatil 1896-cı ildə asılaraq edam edildi. 4 cinayəti dəqiq olaraq bilindikdən sonra etiraf etdiyi 27 cinayət olmasına rəğmən öldürdüyü insan sayı 200-dən çoxdur. Miranda Leonard Lake ölkəni yerlə bir edəcək nüvə müharibəsinin çıxacağını düşünürdü. Buna görə də dayanıqlı sığınacaqlar inşa edərsə yaşama şansının o qədər artacağına inanırdı. İlərləyən zamanda Miranda adında bir sığınacaq inşa etdi. Məqsədi sığınacağa qullar yerləşdirmək və dünya əhalisini yenidən artırmaq idi. Lakin tanış olduğu və özünə yaxın bildiyi dostu Charles Engie ilə bərabər olduqda seks qullarının nüvə partlamasını gözləmədən istifadə etməyə başladılar. Qızları xüsusi inşa etdikləri otağa salıb inanılmaz işgəncələr edirdilər. Sonra təcavüz və şiddət tətbiq edib öldürürdülər. Həm də etdikləri hər bir şeyi saniyə-saniyə video çəkirdilər. İşgəncə və təcavüz ölçüləri inanılmaz səviyyədə olan şeytani cütlüyün çəkdiyi videoları sataraq dolanışıqlarını təmin edirdilər. Araşdırmalarda da öldürdüyü video kasetlər tapılmasa da, təcavüzlərin və işgəncələrin kasetləri ələ keçirildi. Leonard Lake tutulduqdan sonra üzərində gəzdirdiyi zəhəri içərək özünə qəsd etmişdi. Charles Engie isə 1985-ci ildə oğurluq edərkən həbsxanaya göndərilmiş və hal-hazırda da edamını gözləməkdədir. Dəhşət otağı Delphine LaLaurie New Orleans'da yaşayan sosialist idi. Yaşadığı ev illərlə dəhşət otağı olaraq bilindi. LaLaurie'nin 1140 nömrəli evinin mətbəğində çıxan bir yanğın LaLaurie'nin dəhşət verici üzünü ortaya çıxartdı. New Orleans yanğın söndürənləri yanğına müdaxilə etmək üçün LaLaurie'nin evinə girmiş. Yanğın söndürənləri görən qulluqçu evin 3-cü mərtəbəsini yoxlamağı üzərinə yuxarı çıxmışdı. 3-cü mərtəbədə bir qapının arxasından qışqırıqlar və ağlama səsləri eşidilən yanğın söndürənlər otağa girər-girməz cəsəd və leş qoxusu ilə qarşılaşmışdılar. İnsan cəsədləri divara zəncirlənmiş kimisi yaşayan, kimisi ölü olan qanlar içində bədənlər, qorxunç işgəncələr edilərək parçalanmış 7 qul var idi. LaLaurie tərəfindən qorxunç tibbi təcrübələrə məruz qalan insanlardan nümunə gətirmək lazım olsa, bir adamın bəzi qəribə cinsi dəyişiklik təcrübələrində istifadə etmişdi. Bir qadının ayaqlarını qıraraq xərçəngə oxşatmağa çalışmış və balaca bir qəfəsin içərisində sıxışdırmışdı. 12 insanın ölümünə səbəb olan LaLaurie heç zaman tutulmadı. Videonu bəyəndinizsə kanalımıza abunə olmağı unutmayın.